Ukrayna prezidenti Vladimir Zelenski Rada tərəfindən dünyada qəbul edilən koronavirusun yayılması fonunda tətbiq olunan karantin qaydalarının pozulmasına görə cərimələrin tətbiq edilməsini və cinayət məsuliyyətinin gücləndirilməsini təklif edən qanunu imzalayıb Məlumatlara görə Ukrayna Nazirlər Kabineti martın 12-sindən aprelinin 3-ünə də ölkənin bütün təhsil müəssisələrində karantin tətbiq edib və ictimai tədbirlərə qadağa qoyub. Səhiyyə Nazirliyinin son məlumatına görə Ukraynada COVID-19-a 7 yoluxma faktı təsdiqlənib. Ukraynada yeni növ koronavirus nəticəsində ilk ölüm martın 13-də qeydə alınıb. Karantin qaydalarının pozulmasına görə cərmələr və cinayət məsuliyyəti haqqında qanun prezidentin imzası ilə parlamentə qaytarıldı. Ukraynanın Verkhovna Rada-sının saytında qeyd edilib.